qəribə aləmdir. Zəmanəmizdə idrak təbiyyətlə yarışa girmiş. Ürək də, böyrək də, qulaq da, göz də bədəndən bədənə köçürlərmiş. Bir maşın sahibi lazım olanda sınan hissələri alır dükandan. Deyirəm, insanın əzaları da aptekdə satıldı bəlkə bir zaman. Azmıdır insanın məyər dərdsəri, bu da bəşər üçün böyük təhlükə, hazır fikirləri, düşüncələri başlara doldurub satdılar bəlkə. Ürəyi, böyrəyi dəyişmək asan, bəs başı. Bu yerdə bir qədər dayan. İnsanın adına, şərəf şanına deyirəm, gəlməzmi bundan bir ləkə, bir nadan güvənib öz imkanına, dahinin başına göz tikdi bəlkə. Həkim, təbiyyəti gəl hakim sayaq. Hifz edək bir səsin min ahəngini, gücümüz çatsa da bəzən pozmayaq ana təbiyyətin öz ahəngini. Alimin beyninə qan sızdı birdən. Cahil də qəzaya düşdü həmin gün. Cahilin başını öz bədənindən ayıraq alimi yaşatmaq üçün. Nə deyək? Kim öldü? Alim ya cahil? Kimin üçün yas tutsun qohum qardaşı? Yaşayan kim oldu? Bu ki sir deyil. Alimin bədəni, cahilin başı. Alim yaşayacaq bir nadan kimi. Kimi alladırıq burada biz, kimi? Cahilin başı ilə, düşüncəsi ilə yaşayan o alim yenə alimmi? Hanı o əvvəlki əqidə, məslək? Əgər fikri yoxsa özü sağ mıdır? Yaşamaq xətrinə fikri dəyişmək, məsləki dəyişmək, yaşamaq mıdır?